Ədəbiyyat Test Bankı kitabımızdan növbəti sualın cavabı və izahı. Cəlil Məmmədquluzadə mövzusu, sual 46. Hansı fikir anamın kitabı əsərindəki qardaşların heç birinə aid edilə bilməz? A variantı. Nəcəf bəy Vəzirovun Müsibəti Fəxrəddin əsərindəki obrazlarının biri ilə eyni adlıdır. Müsibət Fəxrəddində Rüstəm bəy obrazı var idi, burada da Rüstəm bəy var. Deməli, A variantındakı fikir düzgündür. Həlim təbiətli adam təsiri bağışlasa da, yersiz inadkarlığı var. Bu, bilirik ki, Səməd Vahidə aiddir. Deməli, B variantındakı fikir də düzgündür. Bacısını mal həkimi olmaq istəyən adama ərə vermək istəyir. Söhbət Rüstəm bəydən gedir, çünki o istəyirdi ki, bacısını Aslan bəyə ərə versin. Orada o özü Aslan bəy haqqında deyir ki, o, əvvəl yurist dərs oxuyur, sonra Vastoşni fakültətə girir, sonra da istəyir ki, mal həkimi olsun. Yəni, nəticədə C variantındakı fikir də düzgündür. Türkiyədə oxuduğu üçün çətin ifadələrlə dolu olan şeirləri sevmir. Bax, çaşdırıcı variant budur. Əslində, burada iki qardaşın xüsusiyyətləri verilmişdi, amma bu iki xüsusiyyətin ikisinin də aid olduğu obraz yoxdur. Türkiyədə oxuyan Səməd Vahiddir, çətin ifadələrlə dolu olan şeirləri sevməyən isə Rüstəm bəydir. Amma Rüstəm bəy Türkiyədə oxuduğu üçün bunu sevmir deyə bilmərik. Yəqin ki, həmin episod da yadınıza düşdü. Ənzari şəbabımda pədidar olan ezil məsələsi. Bu misraları da ayrıca izah eləmişdim YouTube-da xatırlayırsınızsa. Deməli, düzgün cavab olacaq D variantı. Xeyriyyə cəmiyyətinin iclasında iştirak edir. Bu, bütün qardaşlara aiddir. Ona görə E variantındakı fikir də düzgündür. Bizə yanlış cavab lazım olduğu üçün Cəlil Məmmədquluzadə 46 D.